Göygöl rayonunda 4390 hektar buğda, 2340 hektar isə arpa sahəsi biçiləcək. Payızda səpindən əvvəl və sonra bütün aqrotexniki tədbirlər görülüb. Taxıl sahələrinin hazırki vəziyyətinə əsasən bu il məhsuldarlığın yüksək olacağını demək olar. 2020-ci ilin məhsul ili üçün Göygöl rayonunda 6867 hektar ərazidə payızlıq səpin işləri aparılmışdır. Dənli bitkilərin 70%-dən artığı isə əsasən rayonun dağlıq relyefə malik olan ərazilərində dəmiyə şəklində əkib becərilmişdir. İndiyə qədər havaların mülayim keçib, yağıntının da az olması xüsusən dəmiyə şəraitində taxıl əkən fermerlər üçün çətinliklər yaratsa da, vaxtında aparılan düzgün aqrotexniki tədbirlər yaxşı nəticə verib. Toxumlar cücərib və inkişaf edib. Göygöl rayonunda 100 hektarda buğda əkən Suliddin Mahmudov çətinliklərə baxmayaraq taxıl sahəsində vəziyyətin normal olduğunu deyir. 100 hektar sahədə buğda əkmişəm. Əkin aqrotexniki qaydada aparılıb. Aqrotexniki qaydada belə aparılıb ki, mən əkdiyim sahələr dəmiyə əkin sahələridir. Çıxış keçənlikindən yaxşıdır. Taxılçılıqla məşğul olan digər fermerlər də bu il sahələrdən bol məhsul gözləyirlər. Bu il Göygöl rayonunda təxminən 7000 hektar sahənin taxılı biçiləcək. Bunun 4390 hektarı buğda, 2340 hektarı isə arpadır. Heyvandarlıq üçün xəsil də əkilib. Bu il mən 228 hektar əkmişəm, onun 164 hektarı toxum üçündür, özümüz də toxumçuluq təsərrüfatıyıq, qalan hissəsi də heyvandarlıq məhsulları üçün əkmişik. Ötən il Göygöl rayonunda hər hektardan orta hesabla 26 sentner taxıl biçilib. Əkin zamanı elit toxumlardan istifadə edilib. Bundan əlavə, fermerlər gübrə ilə də təmin ediliblər. Torpağa 1300 ton mineral gübrə verilib ki, bunun da məhsuldarlığa müsbət təsir olacaq. Zərər vericilərə qarşı da tədbirlər görülüb. Həm gübrə, həm də pestisidlər fermerlərə güzəşli qiymətlərlə satılıb. Bundan əlavə, hər bir fermerə subsidiya da ödənilir. Göygöl rayonu üzrə elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçən 1600-ə qədər fermer subsidiya alacaq. Digər illərdən fərqli olaraq bu il istehsalçılar kart vasitəsilə verilən subsidiyanı qeyri-nəqsiz əməliyyatda apararaq gübrə, toxum və pestisidlərin alınmasında istifadə edəcəklər. Artıq havaların dəyişməsi taxıl becərən Göygöllü fermerləri də sevindirir. Çünki yağıntının çox olması özünü mütləq məhsuldarlıqda da göstərəcək. Xaliq Qurbanlı, Sədan Zeynalov, Lalə Quliyeva, Sabir Bilalov, Xəbərlər. Saatlıda heyvandarlıq təsərrüfatlarında saxlanılan iri və xırdabuynuzlu heyvanların sayının artması və onların cins tərkibinin yaxşılaşdırılması rayonda bu sahənin inkişafından xəbər verir. Ötən il rayonda 985 ton ət, 149,5 ton isə yun istehsal olunub. Aran bölgəsi daim qoyunçuluqla məşğul olan yerli və köçəri maldarların qışlağı hesab olunur. Çünki geniş otlaq sahələri burada qoyunçuluğun da inkişafı üçün əlverişlidir. Rayonda qoyunçuluq ənənəsini davam etdirənlərdən biri də Dədə Qorqud kənd sakini Qurbanəli Alışıldır. Fermerin kənd təsərrüfatında 220 baş xırda buynuzlu heyvan var. Deyir, qoyunçuluq həm çətin, həm də zəhmət sevən peşədir. Bizdə qoyun əsasən Qarabağ qoyu sortudur. Bu həm ətlikdir, həm südlükdir. Bunun yunudu hər bir 2 kilo 800 qram yun vermə qabiliyyəti var. Quzuların da hansı ki lazımdır, damazlıq kimi dişlərini saxlayırıq, erkələrində ət kimi satırıq. Qışa da həm davamlıdır, əti də 45-50 kilo, hətta 60 kilo da verir. Fermerlər davarların qış fəslində bəslənməsinə xüsus diqqət yetirirlər. Qoyun quzu bayırlarda otlaqlara çıxarılsa da daha çox yonca və digər qüvvətli yemlərlə bəslənirlər. Bu yemlər isə mövsüm ərzində pay torpaqlarında yetişdirilir. Bu sahədə 20 ildən artıqdır ki, təcrübə qazanan Rüzvan Süleymanov təsərrüfatındakı qoyunların ətindən və yunundan yaxşı qazanc götürdüklərini deyir. Burada heyvan saxlamaq yaxşıdır. Gün ərzində ot çəkib veririk, arpa veririk. Aran zonada çöllük yaxşıdır, otarmaq sahəsi yaxşıdır. Yunda 40-ın vaxtı, aprel-may ayı. Sabirabadda yun qabili zavodu var da, 40-lır ora verilir. Yəni 1 kilo, kilo yarım, 2 kilo yaxın olur. Yaxşı baxsan da, təmiz saxlasan, pütraqlığa salmasan, qoyunu saxlamaqdan asıl. Saatlı rayonundakı təsərrüfatlarda ötən il yunun istehsalı 194,5 ton, ət istehsalı isə 985 ton təşkil edib. Elnur Ələkbərov, Fərid Həyəzoğlu, Günay Əlmiyyazadə, Pərvanə İmanova xəbərlər.